Bir gün bir adam dərdini danışmaq üçün müdrikin yanına gəlir və belə deyir: Həyat yoldaşımı ilk dəfə görəndə Allah bundan gözəlini yaratmamışdır dedim. Nişanlandıqdan sonra onun kimi çox qadınlar olduğunu fərq etdim. Evləndikdən sonra ondan daha da gözəl qadınların olduğunu fərq etdim. Evliliyimizdən bir neçə il sonra isə bütün qadınların həyat yoldaşımdan gözəl olduğunu gördüm. Müdrik adam qarşısındakını diqqətlə dinlədikdən sonra ona belə deyir: Övladım, sənə bundan da dəhşətli bir şey deyəcəm. Əgər sən dünyanın bütün qadınları ilə evli olmuş olsaydın, küçədə gəzən sahibsiz itləri qadınlardan daha gözəl görərdin. Gənc adam təəccüb və çaşqınlıq içində niyə belə düşünürsüz deyə müdrikdən soruşur. Müdrik cavabında belə deyir: Çünki problem sənin həyat yoldaşında deyil. Bir insanın acgöz nəfsi, harama baxmaqdan doymayan gözləri, Allahdan utanmayan qəlbi olarsa, onu ancaq qəbir torpağı ilə doyurmaq olar.